Günleri evvel Zeynal'da məhkəmə prosesi devam etdi. Məhkəmə istintaqı devam edirdi bir gün. Biz məhkəmə istintaqı dövründə bir sıra vəsadətlər verdi. Əsasən onun həbsinin dəyişdirilməsi, qısarlığı əvəz edilməsi ilə bağlı vəsadət oldu. Bu vəsadət onunla bağlı idi ki, onun səhətində ciddi problemlər var, gözündə katarakt var. Şəkər və kan təzyiqi onun görmə sinirlərinin demək olar ki, zədələyir. Və bu glaukomaya gətirib çıxara bilər. Müvafiq sənədləri təqdim etdik. Lakin məhkəmə həmin vəsadəti təmin etmədi. Bundan sonra isə məhkəmə prosesi iddiam tərəfini, yəni prokurorun iddiam vaxtının elan olunmasına davam etdi. Lakin bu zaman gərgin anlar yaşandı. Çünki iddiam vaxtında olan ifadələr o qədər yəni qeyri-hüquqi xarakterli idi. Ondan sonra iddiamın özünün əvvəl Zeynallı saxta hesab etdiyinə görə öz kəskin narazılıqlarını bildirdi. Ona görə prokuror çıxışını davam etdirmədi. Bununla əlaqədar olaraq məhkəmə prosesi təxirə düşdü. Məhkəmənin növbəti vaxtı təyin olunacaq. Bu barədə yəqin ki, müəyyən olunur. Bax, təyin olunandan sonra biz sizə əlavə məlumat edərik. Demək, bunu hazırlayıb veriblər ki, bu oxuyun. Başqa nə deyəsin? Və bu necə ədalət biz görə bilərik? Belə ədalət olur. Hakim belə hörmətsiz deyilir, çıxıb gedir, heç vaxtı demir. Nə vaxtı məhkum olacaq? Artıq öz gözümüzlə görürük ki, ədalət burada yoxdur. Ola da bilir. Tamam vermiyor. Biz birinci dəfə mən olmamışam. Aşağı bu dəfə tərəfə keçəyəm. Orada sübut eləyiblər ki, onu şükür olsun. Mən sübut başqa tərəfindən qəbəsin alıya qarşı yalan səhvələr düşür. Çox cinayət çaşılması ilə bağlı. Hal-hazırda bir qardaşı haqqında açılır həmin. Bu məsələ də satılacaq. Yəni onun barəsində iş qaldırılsın. Bu iş ümumiyyətlə iddiaya istinadən qaytarılmalıdır. Çünki heç bir şey yoxdur. İçərisində heç bir cinayət əməli yoxdur. Adam gəlir şahid qismində, zərər çəkmiş qismində danışır. Deyir ki, mənim heç kəsə, mən əvəz eyvallı, tanımıram, mənim heç kəsə bağlı şikayətim yoxdur, mən zərər çəkmiş deyirəm. Adam sözünü dinləmir. Məncə, Ruslan adında bir adamdır. Vəliyev, Ruslan Elmanov. Deyir ki, mən burada zərər çəkmiş deyiləm. Mənim zərər çəkmiş kimliyim, bunu deyiləmiyim. Amma hakim dinləyir ancaq dövlət itamçısına. Əvəz bəy, nəyin etirazını elədirsə ki, yalan ifadələr burada... Siz təsəvvür edin ki, deməli, Xural TV-də şikayətçilər gəliblər, öz şikayətlərini bildiriblər. Dövlət itamçısı çıxardıb, onları bir-bir oxuyur, əvəz Zeynallıya qarşı. Bu nə demək? Biz məhvəliyik, biz şikayətçiləri dinləməməliyik. Yəni, o baxımdan iş əvvəldən axtadan açdırmadır və əvəz Zeynallı məhz mətbuatdakı, necə deyələr, fəaliyyətinə görə həbs olunur. Demək, məhkəmə prosesində mən Əvəz Zeynallığını və Elmi Şükürovun hazırlıq məhkəmə prosesi vaxtı da, o prosesdən sonra da demişdim. İş elə bir absurd işdi ki, yəni o iş mütləq iddiaya istintaqa qayıtmalıdır. Yəni məhkəmədə vəziyyət, yəni o iddiam vaxtı o qədər bir bərbat vəziyyətdə göndərilib məhkəməyə. Bu məhkəmədə də yaranmış bu mübahisə ilə bağlı da, məhkəmənin təxirə düşməsi ilə bağlı da həmin o burama işin ifrat həddə, aşırı həddə olmasından doğan məsələlərdir. Yəni, dövlət iddiamçısı da orada elə bir ifadələr oxudu, iddiam haqqından təbii oxudu ki, güya Əvəz Zeynallı
Elnur Şükürova göstəriş verib bu cinayətlərin törədilməsində və digər orada zərər çəkən var, cansuz zərər çəkən də şikayətçi deyil, özü bəyan edir, şikayətçi deyil və tanımıram bu adamları mən. O proseslərdən, o iddiam haqqından, iddiam dövlət tam üçün oxuduğu ifadələrə əvvəl Zeynallı etiraz elədi və bununla da bağlı məhkəmədə narahatlıqlar yarandı. Məhkəmədə qeyri-müəyyən vaxta təxirə saldı. Və bizdə olan məlumat budur. Biz də ona görə də biz də artıq zaldan çıxdıq ki, hakim məhkəməni qeyri-müəyyən vaxta təxirə saldı. Məlahat xanım da iştirak edirdi, partiya sədrləri iştirak edirdi, hüquq müdafiəçilər də, jurnalistlər də və bütünlükdə zalda harbisa 50 nəfər adam var idi. İndi gözləyirik ki, adamlar da çıxsın. Bu qədər. Məhkəmənin növbəti məhkəmə vaxtı yəqin ki, elan edəcək. Çox sağ olun.